Allah sevgilisi olmaq yolu açıqdır. Allah and olsun açıqdır. Özünə deyirəm, mən Allah mənə aşiq ola bilər, and olsun öz adına ki ola bilər. Onsuz da aşiqdir, amma bəndəliklə o eşqi daha da artırırsan. Allahın sevimlisi olmaq bilirsiniz nə deməkdir? Əzabın səninlə işi yoxdur. Cəhənnəmin cürəti nədir sənə yaxınlaşsın. Allah deyər, çəkin kənara. O mənim dostumdur, mənim sevdiyimdir. Sən cəhənnəm hara, o hara. Cəhənnəmin icazəsi yoxdur ona, səsin deyir, eşitməzlər, Quran deyir. La yəsməunə həsisəha. Eşitmə, icazə vermərəm cəhənnəmin uğultusu, deyərəm ki, sakit ol, bəndəm keçir buradan, sevdiyim insan keçir. Deyir, cənnət aşiq olur, cənnət arzulayır ki, bəzi adamlar qədəmini mənim üzərimə qoysun. Cənnət şuurludur, canlıdır. Bəndəlik budur ki, cənnət deyir, özü gələr sənə tərəf.